Salam dəyərli izləyicilər, kanalımızın abunəçiləri. Bu günləri Əkinçilik Elmi Tədqiqat İnstitutunu ziyaret edəcəyik. Əkinçilik Elmi Tədqiqat İnstitutunu haqqında çoxlarının bilgisi yoxdur. Ümumiyyətlə bu institut harada yerləşir, fəaliyyəti nədir, bu institutun gördüyü işlər nədir? Bunlarla qısa bir tanışlıq edib görüş etdirəcəyik. Müsahibimiz orada olacaqdır inşallah. Sevil xanım Abbasqulyeva. Yollanmışıq, yoldayıq, gedirik. İnşallah ki, bugün gözəl bir çəkiliş edəcəyik. Qasır Kənd Təsərrüfat Naziri Əkinçilik Elmi Tədqiqat İnstitutu Pirşağıda yerləşir. Elə yolun şəhər istiqamətindən gələndə sağ tərəfində elm ocağıdır. Kimə maraqlı olsa videomuz, kimə belə deyək, maraq cəlb etsə, inşallah yaxınlaşıb burada əlavə məlumatlar ala bilər. Xüsusən də əkinçilərimiz burayla maraqlansa daha gözəl olar. Bax, biz Əkinçilik Elmi Tədqiqat İnstitutuna daxil olduq. Gedirik yavaş-yavaş bu qaydada. Salam, Sevil xanım. Xahiş edirəm bir bu elm ocağı haqqında qısa bir informasiya verəsiniz. Bu təcrübə stansiyası haqqında bir qısa informasiya verəsiniz. Biz hara gəlmişik, nə ilə görüşəcəyik, nələri görəcəyik bu günləri? Salam edək, Bəhtiyar, xoş gördük sizi. Hal-hazırda biz Əkinçilik Elmi Tədqiqat İnstitutunun Abşeron Yardımcı Təsərrüfatındayıq, təcrübə stansiyasındayıq. Əkinçilik Elmi Tədqiqat İnstitutunun tarixi çox əvvəllərə gedib çıxır. Burada çox görkəmli alimlər, seleksiyacı, fiziologiya üzrə, agrotexnika üzrə çox savadlı, çox görkəmli sözü demiş alim və tədqiqatçılar yetişib. Belə deyək, ən müasir dövrün ən belə deyək, layiqli elm ocaqlarından biridir. Hal-hazırda biz Əkinçilik Elmi Tədqiqat İnstitutunun yemlərin texnologiyası və zootexniki qiymətləndirmə laboratoriyasının tədqiqat sahəsindəyik. Özüm haqda deyim, həmin o laboratoriyanın müdiri Sevil Abbasqulyeva, agroilmiyyət və fəlsəfə doktoru. Məqsədimiz nədir bəxtiyar? Məqsədimiz hal-hazırda dünyada baş verən qlobal dəyişikliklər, quraqlıq, iqlim dəyişiklikləri və bir neçə ənənəvi bitkinin bu mühitə artıq özünü təsdiq edə bilməməsi, yüksək məhsuldarlıq əldə olunmaması. Çünki bu iqlim dəyişiklikləri tarixən bir neçə dənli bitkilərin, istər dənli paxlalı bitkilərin belə deyək, artıq xüsusiyyətlərini dəyişmək üzrədir. Məhsuldarlıq düşür, məhsulun keyfiyyəti düşür. Və bizim məqsədimiz laboratoriya əməkdaşları, məqsədimiz bizim ənənəvi və qeyri-ənənəvi bitkiləri, yem bitkilərini axtarmaq, onların xüsusiyyətlərini, keyfiyyət göstəricilərini, onların müxtəlif torpaq iqlim şəraitində özlərini necə aparması haqqında məlumatları, bilgiləri təsdiq edib fermerlərlə paylaşmaq. Hal-hazırda biz Sevil xanım, bax, indi hal-hazırda biz girdik sahənin içindəyik, bu təcrübə sahəsinin içindəyik. Xahiş edirəm, burada olan bitkilər haqqında qısa informasiya verəsiniz. Çünki bir iki gün bilirsiniz də, yəni otun qiyməti, sonra su çatışmamazlığı ölkəmizdə çox bir acınacaqlı vəziyyətə gəldi. Əlavə yem qidası olaraq fermerlərə nə yemləri tövsiyə edərdiniz? Çox güzəl, bəxtiyar. Mən burada bu sahədə biz ənənəvi və qeyri-ənənəvi bitkiləri əkmişik. Ənənəvi bitkiləri belə əkməkdə məqsədimiz onlarda bəzi quraqlığa qarşı müəyyən suyun az tələbatına qarşı tədqiqatlar aparmaqdır. Məsələn, sol tərəfdə biz dənli taxıl bitkilərində, birinci sırada qarqdanlı, ikinci sırada dədə-babaya hamdan bizim hamımıza bəlli olan sorqu, süpürgə bitkisidir, hündürlüyündə görürsünüz. Bunlar süpürgədir də, yəni, bax, bu elə gördüklərimiz süpürgədir. Bu süpürgə bitkisidir, boyu da hündürlüyündə. Bir çoxları bunu qarqdalıya oxşadır ancaq. Bəli, qarqdalıya oxşuyur, əslində qarqdalıya çox oxşuyur, bəxtiyar bunlar. Mən bilirəm ki, qarqdalı və sorqu çox oxşardır, hamı da bilir. Lakin onların biraz fərqi var. Qarqdalı suya çox tələbdədir.
Və qarğıdalın bir ilə üçlü içində söhrə vermir. Amma sorqo suya qarğıdaldan az tələbkardır. Və biçən zaman söhrə vermək xüsusiyyətlə malikdir. Yəni bu da əlavə yem qidası kimi, yəni fermerlərin əlindən tuta bilər bu zamanlarda, yəni otun, suyun saçmamazlığı bir zamanda. Bəli. Məsələn, qarğıdalı yeganə bitkidir ki, kovlama fazasından, belə deyək, qıçalar yetişəndən sonraya qədər olan dövrdə heyvandarlıqda yem kimi istifadə oluna bilər. Qarğıdalı yeganə bitkidir. Amma sorğu da bir qarğıdaldan fərqli bir xüsusiyyət var. Yəni bu qarğıdaldan nisbətən fərqli olmağı, yəni sorğunu bu yaşıl vəziyyətdə heyvana vermək olmaz. Vermək olmaz. Soluqdurulmalıdır. Tərkibində olan maddələrə görə. Ən azı bir sutka dayanmalıdır. Bəli, o tərkibində olan maddə belə deyək, itməlidir. Sonra heyvandarlıqda tətbiq olunmalıdır. Gözəl. Bu onun qarğıdaldan fərqli bir xüsusiyyətdir. İkinci qarğıdaldan fərqli ikinci xüsusiyyət odur ki, torpaqda şorlaşmanı, şorakətləşməni aradan götürür və pöhrə verir. Bu belə. İstər hər ikisi yüksək siloslaşma qabiliyyətinə malikdir. Hər ikisi. İstər qarğıdalı, istər sorğu. Və bizim məqsədimiz yaşıl yem eyni zamanda toxumlarından qüvvəli yem istehsalında bu bitkilərin bir daha fermerlərin diqqətinə çatdırmaqdır. Hal-hazırda Abşeron bölgəsində baxın küləkləri var. Küləklərin hakim olduğu, ağır gilicəli torpağa malik olan Abşeron bölgəsində bu bitkilərin, inanın, növbəli əkin dövriyyəsi düzgün tətbiq olunarsa sudan başqa heç bir gübrəyə ehtiyac yoxdur. Sevi xanım, bax görürəm ki, sizdə burada sulama fərqlidir. Damcı sulama üsuluna üstünlük verirsiniz. Bəli, bəli. Bunun xüsusiyyətləri nədir? Yəni damcı sulama nə üçün damcı sulama? Ona görə. Yəni biz bildiyimiz kimi, yəni çox fermerlərimiz açırlar, suyu həm su israf olunur, həm də ki belə deyək, məhsullarlıq düşür aşağı məncə, elə fikirləşirəm. Bəli, bəli. Ancaq damcı sulama üsulu fərqlidir məncə. Bəli, bəli. Ona görə ki, biz burada damcı sulama üsulunu istifadə elədik ki, damcı bu Abşeron torpaqları ağır gələcəldir. Küləklərin hakim olduğu, külək eroziyasına məruz olan bu torpaq var. Üst səthi quruyur, bitkin kök sistemi quruyur və orada inkişaf edə bilir. Oksigenlə təmin olunma məsələsi çətinləşir. Amma damcı suvarma üsulu həm suya qənaət eləyir, həm də torpağın üst səthini istatmaqla bitkinin suya olan tələbatını tamamilə götürür. Amma qəbul edir bitki. Amma o selinləmə suvarma torpağı üst səthini torpağı suyunu su suvarmasını eroziyasına məruz qoyur. Torpağın üst qatında olan mineral və üzü maddələri yur aparır. Torpaq mümkünlüyünü itirir və bitki məhsuldarlığı istər məhsuldarlıq, istər də keyfiyyət aşağı düşür. Abşeron bölgələsi üçün ən vacibdir ki, damcı suvarma üsulundan istifadə olunsun. Bu, inanın ki, bitkinin vegetasiyası dövründə 3 dəfə olan suvarmanın, sərf olunan suvarma sərfini 50%-ə qədər aşağı salır. Sevi xanım, sizdən sol tərəfdə gördüyümüz bu bitkilər nədir belə? Demək ki, bu belə qəşəng gülləri var. Amarant bitkisidir. El arasında buna qara, qızıl pencər, qara tərə. Qızıl pencər budur, eləmi? Bəli, amma Yunanlar buna solmaz çiçək deyir. Solmaz çiçək. Solmaz çiçək. Çünki bu bitki artıq dünyada öz sözünü demiş bir bitkidir. Və biz bu bitkini dünyada bu bitkidən istər ərzaq, parfümeriya, tibbdə və yem kimi istifadə olunur. Biz bu bitkinin neçə illər tədqiqatı ilə məşğuluq. Niyə görə məhz bu bitki? Ona görə ki, bu bitkinin birinci səpin norması aşağıdır. Hektara 1 kilogram səpin norması. 1 hektara 1 kilogram. Amma məhsuldarlıq gəlin, 2 dəfə bu bitkidən toxum məhsulu götürə bilərik, 3 dəfə yaşını götürə. Bu bitkində pöhrə vermək xüsusiyyəti var. Yəni biçildi, pöhrə verəcək. Baxın, bax bu hissədən kəsilir, biçilir, biçilir. Aha. Əgər toxum formalaşıbsa, toxum üçün istehsal olunur, toxum üçün qurudulur. Əgər toxum formalaşmayıbsa, yaşıl yem kimi, bir az bundan əvvəlki fazaya, artıq bu da toxum formalaşır. Əvvəlki fazada biçilir, yaşıl kütlə kimi heyvandarlığa tətbiq olunur, yenidən suvarılır, pöhrə verir. Bu bitki azotu sevmir, əlavə torpağa verilən azotu sevmir. Çünki bunun özünün... Yəni, torpaqda nə varsa ondan qidalanır. Yəni, yetim maldır bir sözlə. Bəli, bəli. Çünki yabanı bitkidir, torpağın artıq özü bilir ki, necə torpaqdan istifadə etmək lazımdır. Amma eyni sahədə, yəni dalbadar əkmək də tövsiyə olunur. Birillik bitkidir. Hektara səpin norması 1 kilogram olmasına baxmayaraq, intensiv texnologiya tətbiq olunarsa, hektardan 35-40 sm normal toxum məhsulu almaq olar. Və bu toxum nədir? Qiymətli yağlarla və proteinlə zəngin olan bir yemdir. Bunun yağı parfümeriyada, tibbdə istifadə olunur. Bildiçin təsərrüfatlarında bu yağdan bizim ölkənin
bu bitkisin təsərrüfatına məşğul olan fermerlər xaricdən alır, Ukraynadan alır, çox baha qiymət alır və əgər bu bitkinin toxumu emal olunarsa, tərkibindən yağ çıxarsa, yerdə qalır protein. Protein, təmiz proteinlə zəngin olan bir yem. Bəs Sevin xanım, bir üzr istəyirəm, sözünü kəsirəm. Bizim fermerlər niyə əkmək istəmir bunu? Bilmirəm. Yəni, nədir bu yoncaya olan asıllıq? Ancaq yonca, başqa da bir yem tanımır fermerlərimiz, yonca, arpa. Yəni, niyə bizim fermerlərimiz alternativ qida mənbələrindən istifadə etməyi qarşılarına məqsəd qoymurlar? Yəni, bu mariflənməyin aşağı səviyyədə olmasını mı göstərirmi? Çox doğru, o bizim günahımızdır. Biz görünür ki, istədiyimiz kimi, yəni fermeri qani edəcək səviyyədə bu bitkini tanıtmırıq. O birinci növbədə bizim səhvimizdir. Və bizdən, o da bizdən asılı olmayan səhvlər də var burada. Bizdə asılı olmayan səhvlər də var, çox üzr istəyirəm. Bizdən asılı olmayan səhvlər bulardır ki, artıq yonca öz sözünü deyib. Yemlərin şahıdır, kraliçasıdır, tərkibi proteinlə zəngindir, kalsiumla, fosforla zəngindir. Amma bu bitki yonca ilə müqayisə oluna biləcək dərəcədə, bəlkə də ondan yüksək dərəcədə keyfiyyət göstəricilərindən məsul. Yəni, düşündüyüm qədər Avropa bundan kifayət qədər istifadə edir. Assosiasiya var Avropada, Amaran assosiasiyası var və bundan Ukraynada, belə deyək, çox geniş sortlar da alınıb. Hal-hazırda burada Xarkov, Rostov sortlarıdır, qarışıqdır və bizim məqsədimiz bu bitkidən sort alınır. Rayonlaşdırıb fermerlərin tövsiyəsinə vermək. Mən hansısa fermerin fragmentini gördüm, bu bitkinin sübürkə əmələ gəlməmişdən əvvəl fazasını keçilər çox həvəslə mənimsəyir. Baxın, bu... Yəni, keçi təsərrüfatçıları bundan istifadə edə bilər. Bəli, sual da vermişlər. Süd artımını, süddə proteinin artımını həyata keçirir, məhsuldarlığı yüksəldir və heyvanda bunun tərkibində olan kalsiyum, fosfor, mineral maddələr heyvanın xəstəlik və zərər vericilərə, o bəzi, məsələn, deyəklər, heyvan orqanizmində xəstəlik verən törəcilərə qarşı bu çox davamlı yaradır. İmmunitetini qaldırır heyvanı. Hətta bəzi ölkələrdə bu tohumlarla uşaqlara qida əlavəsiz kimi də verilir. Çox unundan zaman-zaman belə deyək, çörək pişirmədə də istifadə olunur. Sevi xan, bax, burada darı görürəm mən. Az öncə sizinlə danışanda da dediniz ki, bu qızıl dən frazası da deyilir hətta buna. Bu bitki haqqında qısa bir informasiya istəyərdik. Bu da Azərbaycan üçün öz sözünü demiş, zaman-zaman çox yüksək keyfiyyətlərə malik olan dənli taxıl bitkilərindən biridir. Boyunu görürsünüz, sümbüləmə qabiliyyətini görürsünüz, toxum əmələ gətirir. Sümbülü çox, belə deyək, bəli, zəngindir. Zəngindir dənlərlə, bəli. İnanın, bu bitkinin əkini zamanı, bu mayın 5-də biz bu bitkiləri əkmişik, heç bir gübrədən istifadə olunmuyor. Bunda da damcı suvarma üsulu. Ancaq növbəli əkin dövriyyəsində düzgün riayət olunarsa, burada bu məsələlərə üstünlük diqqət vermək lazımdır. Yəni, eyni sahədə eyni bitkini dalbadar əkmək olmaz. Sevi xanım, bax, bunun, belə deyək, bu sümbülünü istifadə etdikdən sonra o yaşıl kütləsi ki var, onu da istifadə etmək olar da düşünürəm. Bəli, bəli. Yəni, bu da əlavə yem bitkisinə dəstək verə bilər. Bəli, bəli. Onun dənindən istifadə olunur quşçuluqda. Quşluğa qüvvəli o yemə qatılır. Zaman-zaman bu... Yəni, papuqay saxlayanlar səhv etmirəmsə, bundan istifadə edir. Hal-hazırda, bəli. Özdə Avropadan alırıq, onda. Bəli, bəli. Mən indi təklif edərdim ki, Azərbaycan özünün bu qədər hələ Abşeronun kasıb torpaqlarında, çünək və torpaq eroziyası mümkün o... Bu gildə bitirsə bu, görün indi o mümbit torpaqlarımızda necə bitər? Heç bir gübrə verməmişik, heç bir üzvü gübrə də verməmişik. Yalnız damcı suvarma üsulu mayın 5-də də, həm də növbələkin dövriyyəsinə düzgün riayət olunub. Burada da bu bitkilərin heç birində, mən özüm xəstəlik və zərər vericiləri üzrə mütəxəssisəm, heç bir xəstəlik və zərər verici mən müşahidə etmədim o bitkilərdə. Bu da ekoloji təmiz məhsulun alınması üçün ən vacib şərtlərdən biridir ki, kimyəvi mübarizə üsulları tətbiq olunmasın. Soya bitkisidir bu. Bəli. Sevi xanım, bunlar haqqında da qısa bir informasiya verin, xahiş edin. Soya bitkisidir. Hal-hazırda gördüyünüz bu bitki bison sortudur. Azərbaycanda artıq öz sözünü demiş bir sortdur.
Sevim xanım, bizim əkin fermerlərimiz, əkintilərimiz bundan istifadə edirmi? Yəni soya əkirlərmi Azərbaycanda? Bəli, soya əkilir Azərbaycanda. Lakin hansı zonalara xasdır bu əkin? Bu biz Abşeronda, Ağstafada bizim təcrübə sahəmiz var. Bir də Tərtərdə. Yox, çox yüksək. Bizim təcrübə sahələri demirəm mən. Bəli. Yəni məsəl üçün mən əkinçiyəm. Sahəmdə sırf soya əkmək istəyirəm. Yəni belə bir təşəbbüs irəli sürülübdüm indiyə kimi. Bəli, bəli, bəli. Təşəbbüs sürülüb. Demək, sortların, aldığımız sortların özünün torpaq iqlim şəraitinə uyğun olan demək tələbatı var. Məsələn, bizim Fatih sortumuz Abşeron bölgəsi və Abşeron bölgəsinə oxşar bölgələr üçün alır. Bu bizim öz sortumuzdur, deyəm, Azərbaycana xas olan Fatih. Fatih sortudur. Azərbaycan üçün çox əhəmiyyətlidir. Fatih soyası. Və belə deyək, Abşeron bölgəsinə oxşar bölgələr üçün özünü doğrulacaq. Gələcəkdə istərdik ki, bütün bəli, sahələrdə olsun. Çox əhəmiyyətli baxmalı bitkidir. Baxmalı bitkidir, hakikaten zülallarla zəngindir. Amma bu bitki həm zülallarla cədi yapma zəngindir. Dənəmi təhkildə 27%-ə qədər yapma, 51%-ə qədər, 45-51%-ə qədər protein var. Hətta bu nümunələrimizdə eləsi var ki, təhkildə proteinin qıdarı 55%-dir. Seyyid xanım, demək olar ki, bütün yem qidalarında, yəni qida rasyonlarında, istər heyvandarlıq, istər yəni insan ərzaqlarında soya rast gəlirik biz. Bəli, bəli. Hal-hazırda ölkəmiz... Hətta parfümeriyada da deyəsən soyadan istifadə olunur. 400-ə yaxın məmulat hazırlanır. Soya da birinci dünyamız... Çox, belə deyək, maraqlı bir bitkidir. Qiymətli ərzaq, yem və texniki bitkidir. Bu bitki qiymətli ərzaq, yem və texniki bitkidir. Yəni, bu bitkinin toxumundan soya şirotu alınır. Soya şirotu da quşçuluq təsərrüfatında qaçılmazdır. İri boynuzlu heyvanlara qış ayı ərzində süd artımını, süddə protein artımını həyata keçirmək üçün 1-2 kilogram süd şirotu verilməlidir. Qış aylarında 3 ay ərzində. Və quşçuluq təsərrüfatlarında isə bu qaçılmazdır. Hal-hazırda ölkəmizdə bu asılılıq var. İtibaldan asılılıq var. Soya şirotunda də qarğılalıq asılılıq var. Ona görə məqsədimiz ondan ibarətdir ki, bu bitkinin bu cür torpaq bir şəraitində, kifayət qədər su resursları şəraitində bu bitkini əksin fermerlərimiz. Bitki yaşıl gübrək, çiçəklənmə fazası əvvəldə torpağa verilə bilər, torpağın strukturasını yaxşılaşdıra bilər, torpağı zülalla zənginləşdirir, bizim üzrə azotla zəngin, bioloji azotla zənginləşdirə bilər, kök sistemi onsuz da havadakı sərbəst azotdan istifadə edir, yerdə bioloji azot balansı yaradır və eyni zamanda yaşıl yem kimi paxla əmələ gəlmə fazası. Elə bax bu dövrlərdə yaşıl yem kimi istifadə oluna bilər. Dən kimi də onun dənləri paxlaları saralır. Bunlar çiçəkləyirlər eyni lobya kimi. Bəli. Eyni lobya kimi. Uzaqdan görünür. Ha, gördüm onu mən. Orada mənşəb soxlar, alçaq qoyulur. İsmə miktar sizi aşağıdır. Çəkərəm indi onu da göstərərəm. Budur dostlar, məşhur soya bitkisi. Bax, bu da lobyalarıdır. Maraqlı bir bitkidir. Sevi xanımgilin burada laboratoriyasının açılışı olacaq. Ona görə bu rəhbərlikləri gələcək, nazir gələcək bura. Ona görə onlar işləyirlər. Çox da biz onları belə deyək, yormadıq. Baxın dostlar, bu soya bitkisidir. Baba, bu qaydada paxlalar olur. Eyni lobyadır. Çox maraqlı bir bitkidir. Ancaq bunun üstü tüklüdür. Bunun üstü tüklüdür. Fermerlərimiz, əkintilərimiz bundan yararlana bilərlər. Biz hal-hazırda soya bitkisini Azərbaycan xaricdən alırıq. Şükür Allah, əkinçiliyimi tədqiqatın üstündə bu sahədə mütəxəssislər var. Gəlib buradan yararlana bilərlər əkinçilərimiz. Gəlib burada, belə deyək, treninqlər eləyə bilərlər, seminarlar eləyə bilərlər ki, gələcək üçün yaxşı bir nəticələr əldə edə bilərlər. Dostlar, bax, belə bir qarğıdalı sahəsi də var. Burada hamısı, belə deyək, nömrələnmiş, adı olan qarğıdallardır. Burada təcrübə gedir bunların üzərində. Yəni, bax, bütün qarğıdalların üzərində, bax, belə özlərinə xas olan kodları var.
təəssüf ki, Sevil xanımın işi çıxdı deyə biz reportajımızı tək aparası olduq. Bu birinci hissədir. İnşallah ki, gələcək yenidən ikinci dəfə çəkiliş aparacaq. Təbii ki, sizlərin marağı olsa, yəni sizlər maraqlansanız, əlaqə saxlayarsınız bizlərlə. Burada da eyni qaydada damcı sulama üsulundan istifadə olunubdur. Baxın, bu qara şlanqlar. Daha belə su çatışmamazlığından da heç bir problem olmur. Damcı sulama yolu ilə bitkilər sulanır.